Rusiyanın 120 nəfərlik destant qrupu darmadağın edildi. Xarkov vilayətinin Volçansk rayonuna ruslar 3 helikopterlə destant hücum qrupu attılar, ancaq onlar istəklərinə nail ola bilmədi. Bu barədə Xarkov vilayət administrasiyasının rəhbəri Oleq Snequbov məlumat yayıb. O bildirib ki, 120 nəfərdən ibarət destant qrupu Xarkova doğru irəliləmək istəyib. Stat, ancaq bizim müdafiəçilər və Ukrayna ordusunun quru qoşunları destantların böyük hissəsini yerindəcə məhv etdi. Qalanlar isə Belqorod vilayəti ərazisindən Rusiyaya qaçdılar. Statın sonu.